Allahım, sahibim, Mövlam və hökümdarım sənsən. Ey ixtiyarım əlində olan kəs, ey düşdüyüm ziyandan və çarəsizliyimdən agah olan kəs, ey imkansızlığımı və acılarımı görən kəs. Ya Rəbb, Ya Rəbb, Ya Rəbb, səni and verirəm haqqına və müqəddəsliyinə. Səni and verirəm sifət və adlarının əzəmətinə. Gecə-gündüz səni yad etməyi, sənə xidmətçi olmağı, sənin qəbul etdiyin əməlləri yerinə yetirməyi mənə nəsib et. Ta ki, əməllərimlə sözlərimin hamısı vahid bir zikr olsun. Sənə bəndəliyim daimi halım olsun. Ey mənim böyüyüm, ey mənim arxa dayağım, ey özümdən şikayət etdiyim Allah. Ya Rəbb, Ya Rəbb, Ya Rəbb, sənə bəndəlik etmək üçün əzalarımı güclü, yan yörəmi möhkəm, təvazökarlığımı səmimi, bəndəlik arzumu daimi et. Ta ki, sənin görüşünə tələsənlərlə birgə mən də tələsim. Sənə can atanlarla birgə mən də can atım. Sənin şövqündən alışanlarla birgə mən də alışım. Sənə yaxınlaşan xalislərlə birgə mən də yaxınlaşım. Səndən qorxan yəqin əhli ilə birgə mən də qorxum. Sənin huzurunda toplaşan möminlərlə birgə mən də gəlim. İlahi, pisliyimi istəyənlərə də, məni əziyyətə salanlara da özün cavab ver. Mənə ən yaxşı bəndən olmağı nəsib et. Seçilmiş bəndələrin içində məni özünə hamıdan yaxın və əziz et.